Hər vaxtınız xeyir, Rəqəmləş kanalının izləyiciləri. Səbay rayonu Badamlar qəsəbəsindən daha bir möhtəşəm mənzillə qarşınızdayıq. Bu ərazinin ən prestijli yerində, super bir binasında yenicə təmirdən çıxmış bir mənzil təqdim edəcəm sizə. Mənzilimiz 106 kvadrat ölçüyə malikdir. 18 mərtəbəli yeni tikili binanın 14-cü mərtəbəsində yerləşir. Super və zövqlə bir təmir çıxardılıb ortaya. Koridor hissəsindəyik, hol hissəsindəyik hal-hazırda. Döşəmə granit isti döşəmədir. Əla görüntü çıxarılıb mənzildə, zövqlü görüntü çıxarılıb mənzildə ortaya. Giriş qapısını görürsünüz sağ tərəfdə. Giriş qapısından sağda ayaqqabı saxlanıcı ilə birlikdə böyük bir qardrob mebeli yığılıb, üçlü güzgü ilə açılan. Sağ tərəfdə ümumi sanıcıldır. O istiqamətdə əsas yataq otağı, burada mətbəx, qonaq otağı və uşaq otağı yerləşir. Bir sanıcıldə mənzilin yataq otağında da oranı da təqdim edəcəm sizə. Koridorun bir daha qeyd edirəm, döşəməsi granit üstü döşəmədir. Tavanda modern spotlardan və lüsturdan istifadə olunub. Çox gözəl görüntüsü var mənzilin. Burada bir akril paneldən yenə bir yüzüyü yerləşdirilib. Əla göstərir xolu. İlk öncə başlayacağım mənzilin sanuzellərindən. Sonunda qonaq otağımız, geniş bir qonaq otağımız var. Oranı da göstərəcəm sizə. Əsas ümumi sanuzeli burada yerləşir mənzilin. Duş kabininə qədər suşulka, moydadır, unitaz, hər şey tam olaraq yerləşdirilib, işıqlı güzgülü bir moydadırı var. İkili açılan bir duş kabini, bütün aksesuarlar tam olaraq yerləşdirilib, əla teksturası olan granitlərdən istifadə olunub, tavan, asma tavandır, keyfiyyətli təmiri var mənzilin, indi isə daxil olaq mənzilin əsas yataq otağına. Otaqların döşəməsində isə gördüyünüz kimi laklı bambukdan istifadə olunub, bambuk parketli döşəmə geniş bir yataq otağı qarşıladı bizi. Burada da pərdəyə qədər bütün aksesuarlar, spotlar, lüstur, hamısı tam olaraq yerləşdirilib. Buranın da məhz yataq otağına məxsus ayrıca bir sanuzeli var. Oranı göstərim sizə. Burada da moydadır, unitaz. Suşulka və yenə ikili açılan bir duş kabini var. Tam olaraq bütün aksesuarları ilə birlikdə. Geniş otaqda gördüyünüz kimi burada. Aboylar da qəşək seçilib, zövqlə seçilib hər şey. Mənzildə heç bir artıq abartılı bir üslub çıxmayıb ortaya. Çox zövqlü bir görüntü çıxıb ortaya. İndi isə keçək mənzilin mətbəxin, sırayla qonaq otağın. Hər şey bir-bir izah etməyə çalışacağım sizə. Burada mənzilin mətbəxi yerləşir. Tam boyu bir mətbəx mebeli yığılıb. Mətbəx mebelinə də aid qaz, aspirator. Bütün aksesuarları tam olaraq quraşdırılıb. Bütün otaqlarda TV internet çıxış var. Mətbəxdə də burada yerləşdirilib. Yuxarı hissəyə TV-nizi qoya bilərsiniz. Tam boyu yığılıb mətbəx mebeli, şqaf sayı çox olsun deyə yuxarılarda da əlavə şqaf yerləriniz var. Mənzilin bir balkonu var. O balkona da həm buradan, həm də qonaq otağından daxil ola bilirsiniz. Yemək masası rahatlıqla yerləşdirə biləcəyiniz bir yer də var burada. Buranın da döşəməsi isti döşəmədir. Granitdən istifadə olunub. Bu balkona isə qonaq otağından daxil olacağım. Panoramasını göstərəcəm mənzilin sizə. Və gəldik mənzilin qonaq otağına. Təxminən 7 metrdən çox, 7 metr yarım uzunluğunda bir uzunluğu var qonaq otağının. 4 metrə yaxın yəqin ki, olar. Əla bir TV stand yığılıb burada. Mərmər, yox mərmər deyil, akril panellərdən istifadə olunub. Sağ tərəfi də koridordakı akril paneldən, aşağıda isə əlavə saxlanıcı yerləriniz var. İnternet çıxış da buradadır. Burada kili lüsturdan istifadə olunub. Yemək masası lüsturu buradadır. Rahatlıqla 6, hətta 8 nəfərli yemək masası qoya bilərsiniz bura. Əsas lüstur isə daha böyük ölçülüdür. Sağ tərəfdə hovuz alçıpan figurdan istifadə olunub. Kənarlarında tavanın və spotlarla bəzədilib. Yenə burada da əla bir pərdədən istifadə olunub.
Və buradan daxil olaq mənzilin balkonuna. İstilik sistemi kombidir. Koridorda və mətbəxtdə sanuzellərdə də daxil olmaqla isti döşəmə. Otaqlarda isə radiatorlardan istifadə olunub. Kombimiz burada. Kollektor sistemi oradadır. Qaz sayğacı da burada yerləşdirilib. Gözəl panoraması var mənzili. Sağ tərəfdə alov qillələrinə qədər görünür. İstiqamətinə baxışı var. Mənzil Badamlarda mərkəzində əla bir yerində yerləşir. 18 mərtəbəli prestijli binanın 14-cü mərtəbəsindədir. 2 otaq olub, 3 otağa düzəldilib. 106 kvadrat ölçüyə malikdir. İdeal şəkildə düzəlməsi olub mənzilin. 3-cü düzələn otaq kimi isə məhz uşaq otağı edilib burada. Kifayət qədər geniş ölçü saxlanıb uşaq otağı üçün. Bura rahatlıqla kəsir.